sizinle Rus simülatoru oynayacağız. Rus simülatoru yani. Burada ruhları yığacağız, satacağız, taze petler alacağız, taze ruh yığma süpürgeleri alacağız, sumka alacağız, taze yerler açacağız. Hele bir oyundu. Ben biraz oynadım, bir çıkan olursa oynadım. Ne deyir görə bizə? Bir tane bu ne? 5 gem verdi. Çok güzel. Dostlar gem nereden? Şey alacağız. Ne doğandı? Ne tər deyim? Gemlerdiler şey alacağız da pet şey alacağız. Pet. İndi ruh tapay bir tane götürək onu. Dostlar bunlar da ruhlarınız. Başka bölgelerde başka ruhlar olacak. Ruhlar indirilir belədir. Ruhun sıfatına bakın. Sana hiç bir şey eləməyəcək pis ruh. Lan. Dostlar, alt tərəfdə şeyimiz var. Ruh yerimiz var. O dolsun satacı hamısının ruhların. O burada belə şeyler çıxıb bunları götürək. Götür. Dostlar oyunu bir çıxan oynadım. Biraz oynadım yani. Görüm nədir, nədir hər şey. Burada xəritəmiz var. Hələ heç bir yer açmamışam. Ona görə lazım deyil. O bunu da götürdük. Başqa ruh var. Ruh. Yoxdur. Bu görev istəyir bizdən. Yo, məndən istəmədi. Görev. Ruh tapsam bir dənə götürəcəm ama. Ruh yoxdur. Ruh yoxdur. Hə, burada bir dənə var. Götürək bunu. Götürürük. Götürək bu ruhlar. Hiç bir dənə də var. Süper. Oh, yeah. Gem gəldi. Bilmirəm. 8 dənə gemim var. Cem yox, elmas. Cem nədir? Biz cem deyək. Elmas nədir? Cem deyək. Cemən yaxşısıdır. Sağ. Bunu da götürdük özümüzə. İndi o bişlərə gedək. Bu yerə nə işləyir? Mən bura gedim, mən işləyirəm. Ayda. Nə işləyir bu? Antin. O da bilmir. Nə işləyir? Ruhlar var. Ama. Bak taza ruh. Bu nə ruhudur? Bayquş. Bayquş ruhu. Lan əlimi alın bunu. Gəl ruhumuz. Ruh gəl öldürəcəm. Baykuş ruhu olar. Çox qəribə bir addır. Ruh baykuşu. Bayquş. Yeah. Baykuşlar yaxşı sevilir. Nədir? Ruh. Burada nə var? Envanter dedim. Envanter ruhumun da envanter. Bir dənə də burada ruh var. Götürək bunu. Gəl bura heç yerə qaça bilməzsən ruh qardaşım. Qaça bilməzsən cəbura. Uydu. Su. Cem gəldi yem. Bunu mən götürəcəm, deyilmi? Götürdük. Oh, yes. 27 pulumuz var, çox gözəl. Mən təzə şey almalıyam, nədir onun adı? Süpürgə. Yerlərə nə işləyir, belə yerlərə? Qəribə. Nə işləyir? Ayda, nə işləyir bura? İngiliscə də bilmirəm. Deyim, nə işləyir? Ay, bilmir ki, nə işləyir? Nəşə, burada nə var? Kod. Dostlar, oyunda kod yeri var. Mən kodları tapa bilmədim. Kod tapsan, yazaram. Burada bir dənə adam var. Ayda. Hə, burada. Çıxdım. Düz yanımda. Cəbrə, öldürəcəm.
Bayquş, bayquş çıxıb. Bayquşu mən götürəcəm, heç kim götürməsin. Bayquş onsuz gizləndi. Gizləndim. Bayquş, gəl bura. Gəl bura, sən mənimsən. Dostlar, baxın, nə tər dəli oldu qaçmaya. Gözləri belə şişdi. Neyse, götürək. Motherfucking son. Süper. Sən də gəl, bayquş. Bayquş yox, ruh. Gəl bura, gəl bura. Ağacılı ruh. Gəl, gəl. Buraya gəl. Son. Süper. Bayquşdan yoxdur bayquş. Olsa burada gözləyəcəm, burada çıxar ya. Burada çıxır ruhsat. Ruhdar. Bu nədir? Yuxarıda saniyə var. 50 saniyə, 55 saniyə nəmlə. Aa, bayquş tapdım, bayquş. Tam da bayquş istəyirdim. Burada ruhlar nə qədər var, ha? Götürək bu bayquşumuzu. Gəl bura, qaçma, qaçma. Gəl, gəl. Dın dırın dırın dın dırın dırın dın dırın dırın dın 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 dın. Yeah. Bir dənə də bundan. Bir dənə cəbra, cəbra, qaçma, qaçma. Götürək bu salahı. Gəl, gəl. Ruh, ruh, ruh. Ya bir ruh. Götür, götür. Oh, yeah. Ay, dolu bir yerimiz. Satay gedək. Gedək satay. Buradan satırıq. Nə qədər pul gələcək? Uyda, çoxlu pul gəldi. Gedə bilirəm süpürgəyə nə qədər pul işləyir. Bu belə. Bu 50-yədir. Bu 200-ə. Yığıb alım. Bunu alacaq. Petdən neçədir? 150 gəm. Görək. Təzə yer nə işləyir burada? Bilinmir axı. Öyle, nə istəyirsən? Yoxsa oyunun biraz dona bilər, donur. Niyə donur? Heç onu bilmirəm. Çox donur. Oyuna girdik. Girdikdən sonra da donurdum. Burada heç nə yoxdur. Gedək. Gedək biraz da pul yığaq. Dostlar, şeydir, mən onda 200 pul edib gəlim onda. Hə, dostlar, bir saniyə. Hə, dostlar, şeydir, yığdım 300 pul, indi alacam o 200-lük süpürcəyi. Abaş girdi oyunu mənə. Cəqəs, mən gedəm bu yobarım buna. Gözdə də, gözdə. Abaş girdi oyunu mənə pet verdi, Abasın petləri var idi, mənə 2 dənə pet verdi. 2 pet verdi, amma mənə 1 dənə pet qadın. Nəyinə pet? Hə, dostlar, alaq bizim süpürcəmizi. Nə vaxt da füldü? Aldı bunu. Yeah. Aldık abi. O kız. Yuhu fırça var. Yuhu fırça ne var? Abas oyunda da dostlar. Sonra demin oyunda da örnemle. Dostlar çok donur oyun. Dəhşət donur. Oynamaya alınmır. Çox pisdir. Onu bayquşu götürək. Gəl bura bayquş. Uuu, nə yaxşı da bu? Çox güc var. Abasda da qəşək nə var? Gedirik. Buralarda olar yəqin ruhlar. Qazı, mən huyu yığamən. Sultan nə qaldı? Başqa yerlər nə işləyir? Onu bilmirəm də. Başqa yerlərə. Pul yığıb nə alım heç onu da bilmirəm ki. Götürək buna. Yeah. Go! Götürək. Nə çıxırə bundan? Bundan nədir? Nə iş
dişleri olmuş yıllara. Gidip bir yere, o yere bakacağım ben. Bu portal yerine. Görün ne işleyir. Neyini yer o da benim için. Neyini? Neye başın? Ayda. Ne onu çıkartacaksın? Ay blöd. Nerede? Al baş pet vereyim. Ha pet ver. Ver. Ne ver? Sen bana pet ver. Paponi. Yo vermeyeceğim. Vermeyeceğim neye şey diyeceğim. Vereceğim. Ha baya. Ver. Verdim. Soy. Yeşile. Yeşildi. Pusa. Daha başı bana pet verdi. Verdi. Aa, verdi. Bana hiç pet olma. Ama başı bana pet iş verdi. Pet iş. Üç tane pet çıkım oldu dostlar. Arkadaşlar da sana üç pet olma. Dostlar oyun donu. Pis donar. Hadi harita zat. Ben ne tür şey diyorsun? Bu nerede? Bunlar gaz içe araya var. Bu böyle bir araya içe gel. Araya akaba o bas araya sen araya. Var. Buna var. Aa vıcı vıcı. Doğumunu aldım. Dostlar oynamaz. Çok ama çok pis donur. Dostlar o bizi silahımıza Allah onda. Allah da. İndi alacak. Bunu dostlar. Onda yavaştan videonun aklına geldi. Abası bana petizat verdi. Bu oyunu oynamak istemiyorum. Çok pis donur. Oynamayacağım day. Onda videonun aklına geldi. Ben sizi çok seviyorum. Abone olun. Like atın. Bye bye. Oynamayacağım bu oyunu. Donur çok.